Dəyərli izləyicilərim, deməli hal-hazırda gedirik Şamaxının Xalıt şəlaləsinə. Əziz YouTube kanal izləyicilərim, hazırda Şamaxının Xalıt şəlaləsinə gedirik və qrupun qabağında bir bələdçimiz var və arxada isə mən gəlirəm. Təbii ki, ən arxada da bir bələdçi. Üç bələdçi. Biri buranın yerlə rəsini daha yaxşı bilən öndə gedir. Və görürsünüz, meşəlikdir. Az əvvəl isə ayı tabelası gördük. Yolumuza davam edirik, təbii ki. Sizə məlumatları verəcəyik. Çayı keçdik. Buradan davam edirik. Və davam edirik. Yaşıl təbiət. Bütün bu. Davam edirik. Və bu, belə deyim, 2 kilometrə yaxın təxminən. Məsafədən sonra ümid edirəm gözəl bir şəlalə görərik. Yəni bu yollarla turumuza, səyahətimizə davam edirik. Və artıq görünür. Bəli, bəli. Nəhayət ki, şəlalənin yaxınlığına çatdıq. Və nəhayət ki, şəlaləmizə çatdı.
möhtəşəm şəlalə. Şamaxının Xanıt şəlaləsi. Adı nədir? Buyurun. Xanıt. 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 Bəli. Şamaxının Xalıt şəlaləsi. Bəli, bəli. Şamaxının Xalıt şəlaləsi. Möhtəşəm şəlalə. Xalıt, bəli, Xalıt şəlaləsi. Xalıt. Bəli, bəli, müəllim. İsməlidir. İsməlidir.